Digər bütün viruslar kimi koronavirus da hava yoluyla, xəstə insan askıranda və ya öskürəndə havaya sıçrayan çox kiçik tüpürcək damcıları vasitəsilə yayılır. Yaxınımızda olan xəstə hər bir şəxs isə bizə o damcıları çox rahatlıqla ötürmək potensialına malikdir. Kütləvi toplaşmama qadağası bu zərurətdən yaranıb. Ən çox kütləvi toplaşmalar isə hər zaman bayram günlərində qeydə alınıb. Qarşıdan Novruz bayramı gəlir. Azərbaycanda 2021-ci il martın 20-si, 21-i, 22-si, 23-ü, 24-ü Novruz bayramı günləri müəyyən edilib. Martın 20-si və 21-i həftənin şənbə və bazar günlərinə təsadüf etdiyindən Əmək Məcəlləsinə əsasən iş və istirahət günlərinin yerləri dəyişdiriləcək. Beləliklə, martın 25-i və 26-sı da qeyri-iş günü olacaq. Beləliklə, ardıcıl olaraq 7 gün iş günləri hesab olunmur. Novruz bayramı günləri ən maraqlı adətlərimizdən birincisi hər zaman bir tonqal başına yığışmaq olub. Ancaq çox təəssüf ki, bu səfər Novruz bayramını əvvəlki illər dəki kimi qeyd edə bilməyəcəyik. Bayram günləri də çox diqqətli olmağımızı zərur edən günlərdən biridir. Hər bir ailə fərdi şəkildə ailə olaraq bu bayramı qeyd edə bilər. Amma bacardıqca, yəni bu qonaq getmə adətləri, bayramlığa getmə adətləri nə biz bir qədər təxirə salmalıyıq, ehtiyatlı olmalıyıq, kütləvi toplantılardan tamamilə imtina etməliyik. Çünki biz sentyabr, oktyabr aylarını yəni xatırlamalı ki, həmin dövrdə Azərbaycanda yəni yoluxma pik həddində oldu və bunun da nəticəsində yəni çoxlu sayda vətəndaşlarımız zərər çəkdi. Eyni zamanda iş bilərsə biz məcburuq ki, sərt karantin qaydalarına qayıdaq və bu halda təbii ki, yenə də iqtisadiyyatımız, yenə də təhsilimiz, eyni zamanda insanların psixoloji durumu çətin vəziyyətə düşür. Ona görə də hər bir şey mən hesab edirəm ki, bugün öz əlimizdədir. Diqqətli olmalıyıq. Ən azından ona görə ki, məhdudluqlar çərçivəsində keçirəcəyimiz bayram günlərini gələcəyə daşımayaq. İnşallah ki, Novruz bayramında bütün ağırlığımız, bəlalarımız bod dayansın.